Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin təşəbbüsü və təşkilatçılığı, Azərbaycan Qızıl Aypara Cəmiyyəti, Beynəlxalq Qızıl Xaç Komitəsinin və Ağdam rayon icra hakimiyyətinin dəstəyi ilə Quzanlı qəsəbəsində ilk tibbi yardım üzrə təlimlərə başlanılıb. Medical Media Dövlət Komitəsinə istinadən xəbər verir ki, təlimlərə yerli sakinlər və məcburi köçkünlər cəlb edilib. Təlim proqramına ilk yardım və onun əsas prinsipləri, ilkin test, şəxsi təhlükəsizlik və hadisə yerinin qiymətləndirilməsi, zərər çəkmişin müayinəsi və bərpası, yanıqlar zamanı ilk yardım üzrə praktiki vərdişlərin nümayişi daxildir. Təcrübə göstərir ki, ilk yardım göstərilməsini tələb edən vəziyyət qəfildən, vaxt çatışmazlığı və əksər hallarda tibb təhsilli adamların olmadığı bir şəraitdə yaranır. Hər saniyənin qiymətli olduğu belə vəziyyətlərdə hadisə yerindəki adamlar vahiməyə düşmədən tez və qəti qətiyyətli hərəkət etməlidir. Təlimlərin digər rayonlarda da keçirilməsi nəzərdə tutulub.